Salam, əziz dəyərli izləyicilər. Bu gün sizə Buğa bürcünü təqdim edirəm əzizlərim. Bax, Buğa bürcündə olanlar, bir diləyiniz var. İstədiyiniz dilək elə tez həyata keçəcək ki, inşallah sevinəcəksiz. Bax, sevinç göz yaşlarınız var. İnşallah bax, qreyniz elə axdı ki. Çox gözəl yollarınız olacaq inşallah. Bax, iş həyatında bir uzun yolunuz, işlə ilə əlaqəli yolumuz ola bilər. Yarım qalmış bax işlərinizi tamamlayacaqsınız. Ticarətlə əlaqəli ola bilər başqa ölkə ilə yarım qalmış işlərinizi tamamlaya bilərsiniz. Kariyeranızla əlaqəli yüksəlişləriniz ola biləcək. Dostlar arasında radikal qərarlar verəcəksiniz. Sizi yoran insanlardan kənar özünüzdən kənarlaşdıracaqsınız. Uzun süre düşünüb bir sevgini bitirmək istəyəcəksiniz. Özünüzü bax bu axır vaxtlar çox güvənli hiss edəcəksiniz. Bacarıqlı işlərinizlə yüksələcəksiniz. Maaş artımı ola bilər işləyirsinizsə. 3 ay sizin elə bir ki 3 aydır ki bəziləriniz yorucu işləriniz Yəni çətinliklərin, sıxıntılarınız oldu əzizlərim. Amma fürsətlər, şanslar gəlir qarşınıza. Və adında q hərfi, r hərfi, a hərfi e, bir məsələni çözecəksiniz elə bir. Bir səmimi qadın var sizə qarşı, amma çox qısqanc bir qadındır. Əlində bir sənədlə əlaqəli əlində tutmuş, bir peşmançılıq çəkir və ya peşmanlıqla sizə tərəf addım atır. Və ya bir sənəd mi sizdən almaq istirir? Neyisə sizdən almaq istirir, düşüncələri var əzizlərim. Ayın 30, 31-i gözəl günləriniz ola biləcək, xoş söhbətlər ola bilər. Bax, ağlınızda nə var, düşüncələrinizdə nə var? Sizdən öyrənmək istəyən bəzi insanlar var, olumsuz belə düşünən bəzi insanlar var. Çalışın bu həftə hər kəsə ürəyinizi açmayın. Sizi unuda bilməyən insanlar da var, əzizlərim. Gözəl xəbərlər alacaqsınız. Övladınızla əlaqəli ya oxumağı ilə bir maraqlanacaqsınız. Bu həftə vaxt ə, tapa bilmirsiniz, çox ora bura qaçırsınız elə bir. Övladınızla əlaqə çox, ə, yəni məşğul ola bilmirsiniz, amma bu həftə çoxunuz elə bir övladınızla da maraqlanacaqsınız həyatından, gedişatından. Bəzi nikativlərdən uzaq olacaqsınız. Bəzi insanları elə bir başınızın üzərində daşıyırsınız, elə bir çox belə nazın çəkmisiniz vaxtı ikən. Qardaşlar arasında olan bəzi məsələləri həll edə biləcəksiniz. Bir yerdən xəbər gözləyirsinizsə, o xəbər gələcək sizə. Sizi xoşbaxt edən bəzi məsələlər ola biləcək. Ba birləri bir əməliyyat olmaq istəyir, bir çətinlik mi çəkir, narahatdımı və ya əməliyyat olmağı düşünürmü, amma əməliyyat olacaqsınız. Bax burada çox gözəl, çox rahat bir əməliyyat ola biləcək. Biraz narahatçılığı var içində. Ya ailə içindən birlərləri ola bilər, yatandığınız birlərləri ola bilər. Gözəl xəbərlər ola biləcək. Bir təzminat, bir aliment görüyünsünüzsə, onu yəni həll edə biləcəksiniz. Qatınıza bir əlinizə kağız gələcək və belə bir sevinəcəksiniz. Bir boşanma olmuşsun, qərarsız kimisiniz, ikinci evliyə biraz qərarsız kimisiniz, amma qərarlaşacaqsınız. Çox gözəl bir evlilik ola biləcək, uzun süren bir evlilik ola bilər. Uzaqda olan birlərin dəyər verdiniz elə bir onun yanlışlıqlarını öyrənəcəksiniz, biləcəksiniz. Artıq o aranızı pozub bitirmək isteyəcəksiniz. Aranızı bitirəcəksiniz elə bir. Bir söz alma mı, nişan mı elə bir və ya bir açılış mı olacaq elə bir gedəcəksiniz. Biraz qərarsızsınız, amma gedəcəksiniz. Çoxdan ki dostlarınızla da rastlaşa bilərsiniz. Baş çalışın qarşı tərəfə mi çevrənizdə bəzi insanlarla biraz ifadələrinizə fikir verin bu həftə. Anlada bilmədikləriniz ola bilər qarşı tərəfə. Anlaşmamazlıq ola bilər, sizi yanlış başa düşə bilərlər. Bəzilərindən dəstəy alacaqsınız, aydınlanmağa doğru gedəcəksiniz. Bəzilərində fikirləşirsiniz ki, özünüzdə bəzi taleysizliklər olmuş, bu da keçmişdə olmuş elə bir Bəzi işləndən olan məsələləri elə bir bir dostunuza, bir, bir yaxınınıza mı, mə, ailə məsələlərinizmi anladırsınız? Və ya maddiatla əlaqəli birinə borcmu vermisiniz, o pulu ala bilmirsiniz? Sizdən bu həftə borc istəyə bilərlər, amma çalışın heç kəsə bu həftə borc verməyin, peşman ola bilərsiniz. Bax, həbsdə, bax, burada bağlı bir yer. Bir həbsdə olan birlər bir haqsız yerindədir, elə bir çıxmaq istəyir, çox ə, sıxıntıları var, elə bir ondan bir xəbər olacaq, hərəkətli olun, çalışın, zamanı var çıxmağın, hələ hərəkətli olun, çalışın. Uzaq yoldan bir xəbər gözləyirsiniz, bir oradan xəbər gələcək. Xəbər gələndən sonra bir imza atacaqsınız bir sənət gözləyirsinizsə, sənət işləri olacaq. Elə bir bir şirkətlə nə ilə əlaqəli ticarət, nə ilə bağlı bir araşdırmalar edəcəksiniz. Bu həyat yoldaşınız tərəfindən sizin üzərinizə gələ bilərlər, yanlış sizi anlaya bilərlər. Biraz ifadələrinizə bu həftə fikir verin əzizlərim. Məhkəməniz varsa, maddiatla əlaqəli gözləyirsinizsə, yenə də deyirəm, sözlərinizə diqqət edin, biraz sakit, altdan alın çalışın əzizlərim bir haksızlıq olmuş. Bax, iş yerində də haksızlıqım olmuş. İş yerinizdə bəzi dəyişikliklər ola biləcək. Lazım olmayan insanlara dəyər verməyin. İnana bilmədiyiniz məsələlər ola bilər, qarşına çıxa bilər. Maddiatla çox düşünəcəksiniz. Haq etməyən insanlara dəyər verə bilərsiniz. Biraz diqqət edin, əzizlərim in e, elə bir ayın axırına qədər elə bircə bir aldadılmalar e, artıq məsrəflər e, ola bilər. Yəni. Çalışın tez-tez zikirlər edin, ya Məlik, ya Məlik zikirlərini tez-tez edin. edin Buğa bürcündə olanlar. Keçmişlə əlaqə ödənmələriniz varsa, e, ödənmələrinizi edəcəksiniz. Sağlığınıza bir az fikir verin. Qara ciyərinizə, ayaq ağrılarınıza, bir az e, sümük arlarına fikir, fikir verin. Bir e, qarşınızda olan birlərin e e qolu olmağı, yəni e görəcəksiniz elə bir biraz duyğusal ola bilərsiniz. Alış-verişlərdən bu həftə biraz uzaq durun. Gərəksiz şeylər almayın, peşman olarsınız. Yəni gərəksiz şeyləri alandan sonra deyəcəksiniz, "Ay, nəyə aldım, mənə lazımdı." Gör- görmədiyiniz üzləri görəcəksiniz. Həyata baxışınız dəyişəcək elə bir Əlbəb 24-cü ilə gözəl addımlarla anlatacaqsınız. Çalışın baxın, ruzunuz bərəkətinizə görə bir kod verəcəm. Ya bleyinizdə yazın, ya vərəqəyə yazıb kaşlokunuza qoyun. Tez-tez bu rəqəmləri din əzizlərim. Bax, buğa bürcündə olanlar sizə aiddir. 4 3 3 4. Yəni tez-tez bu kodu din əzizlərim. Yaxınlarınızdan xoş xəbər ala biləcəksiz. Bəlkə də yüksək məbləğdə olan bir hədiyyə də gələ bilər sizə. Baq yolu keçərkən yəni, kiçik gəzalara fikir verin əzizlərim. Evdə birlərinim baxçıları sizi çox sıxır, çox darxırsınız elə bir. Y adında y hərfi olan ə, və ağlında olan bir məsələmən nə isə həll edəcəksiniz. Bəzi şeylər gözləyirsiniz elə bir vladınızın saxladığı, gizlətdiyi bir şeyi ağzından çıxara bilər, elə bir qaçıra bilər, eşidə bilərsiniz. 30-u 31-i siz üçün çox gözəl, xoş gün ola bilər. Xoş söhbətlər ola bilər. Küstüyünüz insanın geri dönüşü ola bilər, barışıqlar ola bilər. Məhkəməniz varsa, yəni ilahi ədalət siz tərəfə ola biləcək. keçmişdəki problemləri, söz-söhbətləri hamısını geridə qoyursunuz əzizlərim. İki niyyətiniz var elə bir. Adında O E hərfindən bir xəbər gələ bilər. Səyahət etməyi düşünürsünüz. Atdığınız bu həftə addıma 2 dəfə düşünün, götür-qoyulun. Qarşı tərəfə bir az güvən problemi yaşaya bilərsiniz əzizlərim. Sizi üzen, yoran insanı həyatınızdan çıxaracaqsınız. xoşbəxt olmaq istəyirsiniz sizi yoran insanlardan tamamilə uzaqlaşacaqsınız. Biraz sağlamınıza fikir verin əzizlərim. Bax, depressiya kimi düşə bilərsiniz. Yenə deyim sizə psixoloqa müraciət edə bilərsiniz. Elə bir biraz panik ataqlıq kimi Ədiyarımda ürəyinizdə problem yoxdur, nə təzyiqinizdə ola bilər, təzyiqiniz oynaya bilər, amma elə bilərsiz ki, ür ürəyinizdə çırpınpılar da, boğulursunuz da, arxası bu siz panik atağı kimi vəziyyət keçirirsiniz. Sağlığınıza fikir verin əzizlərim. Adi boğazda problem, yəni beyin daxilində narahatçılıqlar, bax bunlar hamsı ola bilər ki, özünüzə fikir verin, sağlamlığınıza fikir verin əzizlərim. Diqqətinizə görə də var olun, sağ olun canlar.